Bir dənə Allah rızası üçün cavab verin buna. Biz sahabələrin həyatına baxırıq və onların həyatının sonunda bilirik ki, hansısa bir cihadda şəhid oldu. Amma hal-hazırdakı dövrdə elə müsəlmanlar öz əcəli ilə ölüb. Nəsə bu cihadla ölmək barədə söhbət mövzu başa qutarıb. Yəni bu nə dərəcədə? Yəni bunu bir cavablandırır. Çünki Həzrəti Bilaldan çox sahabələr var ki, cihadlarda şəhid olublar, bilirik. Peyğəmbərdən də sonra digər xəlifələrin vaxtında. Amma indi elə bir cihad yoxdur da tanıdır. Maraqlıdır, niyə? Bunda nə problem var ki, qardaş? Problem odur ki, belə problem bunun özüdür ki, cihadın olmamağı. Yəni sən döyüş cihadın olmamağını problem görürsən, axı. Yəni sən, yəni mən demək istədiyim nədir? Demək istədim odur ki, hər hansı bir dövrdə döyüş cihadı dura bilməz, dayana bilməz. Əhlüsünnə alimləri ittifaq edib ki, qiyamətəcən cihad var. Həc və cihad qiyamət gününəcən var. Onda ittifaq ediblər. Və bu əqidən əsası yox, elə deyil. Bu əqidən əsaslarındandır. Bu əqidən əsaslarındandır, qardaşlar. Yəni, məsələn, İmam Tahavinin əqidəsinə baxsaz, İmam Əhmədin usulü sünnəsinə baxsaz, İmam Barbaharın şərhü sünnəsinə baxsaz, hamısı bunu gətirib. Cihad, həc, əmir sahibi ilə birlikdə qiyamətəcən var. Qiyamətəcən. Lakin onlar cihad qiyamətəcən var deyəndə heç bir alim bunu nəzərdə tutmuyub ki, yəni qiyamət gününəcən durmadan, yəni arada fasilə olmadan daima haradasa dünyada döyüş cihadı getməlidir. Belə şey olmuyub. Və bunu deyən alim olmuyub. Axı, bilirsiniz necədir, qardaş? Bu əqidə məsələsidir. Yəni məsələyə bu cür yanaşmaq əqidə bəzi fikri məsələlər var. Əhlüsünnə alimləri ümumən belə fikri mövzu, məsəl cihad fikri mövzudur. Aydındır? Amma o fikri mövzunun bir əqidə yönü olduğuna görə alimlər onu salıblar əqidə kitablarına. Məsələn, corab üzərində məsih, xoflar üzərində məs məsələsini bəzi alimlər əqidə kitablarına salıblar. Səbəb də nə olub? Rafizlər ilə sünnət əhli arasında bir fərq qoymaq üçün. Bir əqidədə şuar ediblər. Hətta bəzilər deyərdi ki, biz bidət əhli ilə sünnət əhlini bununla ayırırdıq. Kim xofları üzərində məhs edir, kim etmir. Bir şuar olmuşdu. O məsələlərdən də biri budur. Əhli sünnə alimləri əqidə kitablarında qeyd ediblər ki, cihad qiyamət gününəcən var. Üzr istəyirəm, qardaş. Səbəb nə olub? Bunu həmçinin bu əqidəyə salmağı. Çünki rafizlər etiqad edirdilər ki, və belə də etiqad edirlər. Və etiqadlar da budur ki, Mehdi qeyb olandan sonra cihad hökmü qaldırılıb və Mehdi gələndən sonra cihad yer üzərinə qayıdacaq. Ona görə fikir verin, tarix boyunca bir dənə rafizi dövləti tapa bilmərsən ki, kafir diyarını fəthiləsin. Düzdür mü? Heç vaxt olmuyor bu. Bu, bunların əqidəsidir. Ki, Mehdinin qeybi ilə cihadın hökmü nə oldu? Ləvq olundu. Mehdi gələndə və əhlüsünlə, bu artıq əqidəyə girdi də, düzdür mü? Və əhlüsünlə alimlər də onlara rədd vermək üçün nə deyiblər? Deyiblər ki, cihad qiyamət gününəcən var. Cihadın hökmü qiyamət gününəcəndir. Və heç bir alim deməyib ki, bu o deməkdir ki, daima cihad olmalıdır. Yəni, mütləq yer üzərində daima cihad olmalıdır. Belə ola bilməz ki, 10 il, 20 il, lap 50 il, lap 100 il, burada il önəmli deyil. İl 200 il də ola bilər, yer üzərində cihad olmasın. Döyüş cihadı. Yəni, axı, üzr istəyirəm, o siz dediyiniz şeyləri, axı, qardaş, səbirlə, axı, siz dediyiniz şeyləri, axı, siz deyirsiniz, dəlil gətirir. Siz elə bilirsiniz ki, biz onları bilmirik. O şeyləri biz fiqh kitabında oxuyuruq, cihad bölümündə. Və sizin dediyiniz məsələ, siz, cihadın fardül kifayə, hücum cihadına aid olan məsələdir. Birincisi, o məsələdə alimlər ixtilaf ediblər, o həmbəli alimlərin rəyidir və mən orayı götürdüm, qəbul etdim, problem yoxdur onda. Yəni, sən, əxi, elə, yəni, o, lazım deyil belə, üzr istəyirəm, əxi. Elimin, əxi, dili var. Mən suallara cavab verəndə o dilə, yəni, o ədəbə riayət etməliyəm.
Sual verən də o ədəbə riayət etməlidir. Bu qaydadır şəriətdə. Yəni, əgər burada sual vermədə məqsəd, mübahisədirsə, mən bundan uzağam. Fəsəlu əhlə zikri in kuntum la ta'lamun. Bilmədiklərinizi, bilmədiklərinizi soruşun. Mən zikr əhli deyiləm. Və bilmədiyim şeydə rahat ol, axı. Mən sənə arxain şəkildə deyəcəm, bilmirəm. Və bunda sən rahat ol. Bilmədiyim şeyi, mən deyəcəm ki, bilmirəm. Yəni, sən qeyd elədiyin məsələ ildə iki dəfə cihad olmalıdır. Bu, qardaş, adi, biz cihad məsələsini, qardaşlar, fikri öyrənəndə namazı necə öyrənirik? Dəstəmazı necə? Dəlilləri ilə, ixtilafları ilə, alimlər, rəylər, şərtlər, rukunlar, hər şey öyrənirik. Cihad da fikri mövzulardan bir mövzudur. Məsələn, götürək İbn-i Qudamə Muğnisini. Ən gözəl fiqh kitablarından birisidir. Hətta alimlər olub, məsələn, İmam Zəhəbi kimi. İmam Zəhəbi kimi. Deyib ki, Muğnini, İmam Zəhəbi bilirsiniz kim olub? Axı, İmam Zəhəbi bizim kimi cahil olmuyor. İmam Zəhəbi hədis elminin, tarix elminin, rical elminin zirvəsində duran biri olub. Zamanında misli olmuyub. O deyir ki, Muğnini oxumayana can, Fətva verməyə dilim gəlmirdi. Həmin Muğni kitabında cihad kitabı axırıncı cilddədir. Yəni, insan taharət, namaz, oruz, zəkat bunları oxuyur, gəlir, ora çatır. Və burada bir önəmli məsələ var. Şeyx Sadilən Hafizahullah deyir ki, biz bugünkü bəzi gənclərə deyəndə ki, cihad mövzusundan qabaq mövzular var və bu mövzunu düzgün başa düşmək üçün gərək o mövzuları da başa düşəsən, bunu alimdir, öz kitabında yazır. Və deyir, bizə irad tuturlar ki, yəni, dəstəmazın, təyəmmümün buna nə adiyyatı var? Yəni, mən birinci cilddən başlamaram, adlayaram, 15-ci cildi götürüb oxuyaram. Belə deyil. Çünki insan fikri kimi oxuyub, bilir, insan oxuduqca onda fikri bir fəhim əmələ gəlir. Fikri fəhim əmələ gəlir. Sən heç vaxt taharət fəslini başa düşməmiş, miras məsələlərini başa düşməyəcəksən. Sən heç vaxt, yəni bunlar bir-birinə bağlıdır. İnsan oxuduqca onda düzgün fəhm əmələ gəlir. Və qardaşın qeyd elədiyi məsələ, alimlər arasında ittifak yox, ixtilaf olan fikri məsələlərdən birisidir. İldə bir dəfə və iki dəfə cihad məsələsi və o qardaşın qeyd elədiyi rəy də Hənbəli alimlərinin rəyidir. Yəni, İmam Əhmədin fikrində, Hənbəli məhzəbində məşhur olan rəy budur. Məşhur olan rəy budur ki, hücum cihadı ildə heç olmasa iki dəfə olmalıdır. Hələ biz bunu müzakirə etmirik. Bu rəy səhihdir, zəifdir, dəlil nədir, dəlil səhihdir, bu dəlilə qarşı dəlil, obri tərəfin dəlilləri nədir, aydındır. Və lakin heç bunu demirik. Hələ qəbul elədik ki, məsələ belədir. Lakin o alimlər nə deyiblər, Hənbəli alimlər? Onlar deyiblər ki, bu o zaman belə olmur ki, mütləq il ərzində sən iki dəfə cihad eləməlisən, belə deyil. Belə heç bir alim deməyib, qardaş. Onlar deyiblər ki, əgər qüvvə olsa, yəni cihad, məsələn, həc ildə bir dəfə vacibdir, yoxsa ömürdə bir dəfə. Hənbəli alimləri deyib ki, Məkkə əhli üçün hər il vacibdir. Bu indi müzakirə mövzusudur. Səhihdir, zəifdir, bunu demirik. Və lakin kimə vacibdir? O kəs ki, həcc etməyə gücü çatır. Və özümüzü götürək. Məsələn, həcc rukunlardan birisidir. Heç fərqi yoxdur. Ömürdə bir dəfə və ildə bir dəfə. Yəni, belə götürək. Belə olsaydı ki, həc ömürdə bir dəfə yox, hər il fərzdir. Bizim üçün nə dəyişəcəkdi? Mümkün olmayandan sonra. Yəni, götürək həcci qoyaq, qırağı zəkatı götürək. Hər il çıxarılmır. Hər il vacibdir. Amma necə? Necə? O zaman ki, zəkatın şərtləri yerinə gəlir, həccin şərtləri yerinə gəlir, ondan sonra sənin həcc etməyin vacib olur. Zəkat vermək, o qardaş deyən məsələ belədir. O zaman ki,
cihad etməyə, yəni də qeyd edirəm bunu qardaşlar, bu məsələlər belə yanaşmaq lazım deyil. Mən haradan sənəsə oxudum, bunu kiməsə elə belə sırayım belə deyil. Bu alimlərin belə götürəndə az bir qisminin rəyidir. Yəni cümhur ulema oraya əslində müxalifdir. Mən bunu demirəm. Mən də deyirəm ki, qəbullədim orayı, həmbəli alimlərin rəyini. Əhləm orayı da belə deyil axı. Onlar deyiblər ki, əgər qüvvə olsa, yəni doğrudan da cihad etməyə, orada da Allahın adının uca tutulması, dinin yayılması və s. və ilə axır. Buna tam bir şərait var, qüvvə var və o halda bu edilməlidir. Yəni, həmbəli alimlər deyib ki, belə deyil ki, məsələn, Abbasi, Əməvi xəlifələr dövründə necə idi? Onlar ölkələri fəth edirdilər. Hər il demək olar döyüşlər olurdu. Düzdürmü? Onlar demirdilər ki, yalnız müdafiə, yəni biz oturaq, bizə kim hücum eləsə, biz müdafiə olmaq. Onlar deyirdilər ki, yox, hər il bir dəfə və ya iki dəfə, indi hansı rəyinə, hücum cihadı olmalıdır. Bu hasan olur. O zaman ki, cihadın, bəli, bunda, yox, sən belə deyil ki, ildə iki dəfə cihad olmalıdır. Mütləq ildə iki dəfə müsəlman cihad eləməlidir. Belə heç kim demir, baxın. İxlasla.com saytı tərəfindən təqdim olundu.